uşaqlar, hər birinizi xoş gördük. Mən Aydan Quliyeva. Əslində məni köhnə izləyicilərimi tanıyır. Sadəcə yeni gələcək izləyicilərimi özümü tanıdıram. Niyə? Çünki artıq 1 ildir ki, video çəkmirəm. Mən ADA Universiteti tələbəsiyəm. 2022-ci ildə 657 balla daxil olmuşam. Fakültəm, yəni ixtisasım məhsdi riyaziyyat. ADA-da xüsusi güzəştlə oxuyuram. Özümdə Edu-Coach, yəni təhsil məsləhətçisi, motivator və tələbə olduğum üçün ara-ara riyaziyyat müəllimliyi ilə də məşğulam hələ ki. Əlavə də işlərim var, belə deyim, və gələcəkdə də olacaq və onların hər birini tanış edəcəm. Ümumiyyətlə tələbə həyatı, tələbəlikdə necə işləyək, könüllülük proqramları və s. və ilaxır. Sadəcə artıq 1 ildir ki, YouTube vlogları çəkmirəm. Həm işlərim, yəni bəzi proyektlər, bəzi ADA dərsləri, çətin dərslərlə bağlı. Artıq yenidən dönüş eləyirəm. Instagramı da bura sizlər üçün yerləşdirirəm. Adım Aydan _Edu-Coach. İzləsəniz çox şad olaram. Çünki orada da maraqlı kontentlərə davam edəcəm. Ən çox abituriyentlərlə işləyirəm, amma tələbələrlə də işləyirəm. Yəni suallarını verə bilirlər və yaxud da təhsil konsultasiyaları ala bilirlər məndən, peşə seçimini necə eləyək, karyera yolumuzu necə eləyək və sizə maraqlıdırsa, hər zaman sizləri səhifəmdə gözləyirəm. Hal-hazırda 2-ci kurs tələbəsiyəm, amma ADA-da 3-cü ilimdir. 1 il Foundation, yəni ingilis dili proqramını təhsil almışam. Sonra da isə əsas təhsilə, yəni riyaziyyat dərslərinə keçid etmişəm. Bu videoda isə ADA-dan baş verən maraqlı hadisələrdən, dərslər, gündəlik, ADA Diaries, belə deyim, paylaşacağım. Elə isə vlogumuza başlayaq. Xoş izləmələr. Salamlar hər kəsə. ADA-dan YouTube vlogu ilə qarşınızdayam. Vlogumun ilk seriyasında istəyirəm ki, sizi bugünkü eventimizə götürüm, belə deyim. Hadisə Həyatın Təğyiyev layihəsi çərçivəsində bizim bugün gözəl bir eventimiz olacaq. Hansı ki, Disability is not barrier və bizim proyektimiz əlillik maneə deyil adlanır və bu üzrə böyük bir layihə üzərində işləyirik. Bugün sizə ondan kadrlar göstərəcəm və deyərdim ki, Hadisə Həyatın Təğyiyev Awards nədir? Ümumiyyətlə kimlərə verilir? Bu proses necə baş verir? Bunları danışacağım. Tim üzvlərindən olaraq Fərid də yanımdadır. Sizə o da bu arada məlumat verəcək. Salam, hər vaxtınız xeyir. Mən Fərid Əliyev. Bugün Empower Disability proyekti tədbiri oldu. Elə deyək, tədbirə gələn qonaqlarımız var idi, hansı ki, əlilliyi olan şəxslərlə bağlı, ümumən əlilliyi ilə bağlı məlumatlar verdilər, motivasiya danışıqları etdilər və mənə elə gəlir ki, tədbir çox gözəl keçdi. Aydan xanıma da təşəkkür edirəm. Çəkiliş olsun, bu şeydir də, arxa fonda bütün işləri Aydan xanım gördü. Çox dərin təşəkkürümü bildirirəm. Peace. Biz udacağıq. Xanım və Aydın bəy dəvət etmişik. Mən istəyərdim ki, bu yaranan suallara, ümumən əlillik haqqında qısa informasiyanı Murad bəy sizə daha çox məlumat verərdim. Murad Məmmədov, bir neçə sahə üzrə çalışıram. Onlardan biri əlillik məsələlərini təbliği, sonra əl işi aksesuarlar hazırlayıram. Ümumiyyətlə, daha öncədən internetdə mən video bloglarımı görən olmuşdu. Yox, siz görmüşdünüz. Video bloglar hazırlayıram. Bu bloglar bir neçə mövzuda olur. Sosial mövzularda şəxsi inkişaf və əlbəttə ki, daha çox həyat tərzi. Və həyat tərzi demişkən, elə mən özüm doğuşdan əlilliklə doğulmuşam. Demək istəyirəm ki, insan özünə uyğun şərait yaradırsa, cəmiyyət də bunu yarada bilər, cəmiyyət də yarada bilər, dövlət də bunu yarada bilər. Yaratsaq ki, hər kəs xoşbəxt ola bilər. Çünki baxın, biz pandus harda görsəniz, mən inanmıyorum ki, pilləkən və pandus görəndə hamı pandusdan gedir, pilləkənlə getmir. Düzdür? Çünki rahatdır. Baxın, buna universal dizayn deyirlər. Yəni biz elə bir universal dizayndır ki, hamı üçün rahat olsun. Həqiqətən də elə bir qlobal problemdir ki, bu, yəni bunu gərək könüllü olaraq eləyəsən. Siz də ki, çox sağ olun, bir daha təşəkkür edirəm. O ki, qaldı əlillik məsələsinə, gəncsiniz, xarici bir ölkəyə oxumağa gedirsiniz. Sağlamlığım da yox idi. Mən o vəziyyətdə, yəni 16 yaşından gəlib ki, həyatını düşdüm. Yəni buna baxmayaraq mən demək istəyirəm ki, yəni gənclərimizə ki,
insan qarşısına məqsəd qoyursa, o məqsədə nəyin bahasına olur olsun, çox yəni yıxılırsan, enişi, yoxuşu, ancaq o məqsədə çatırsan. Yenə də deyirəm, bizim kimi. Çünki bizdə məhdudiyyətlər çox olmasına baxmayaraq, biz maksimal dərəcədə istifadə edib öz həyatımızı yaxşı qurmağa çalışmışıq. İndi nə dərəcədə? Hələ də çalışır. Hələ də çalışır. Çünki insan ölənə qədər çalışır. Və sizə də arzulayıram ki, bu danışdığım mövzudan bir nəticə çıxardıb heç vaxtı nəyinsə pis olub üzülməkdənsə, nəsə həyatınızda nəsə əmələ gəlmirsə, nəsə baş vermirsə, ona üzülməkdənsə bir başqa yollar axtarıb tapıb o istiqamətdə gedəsiniz. Uğurlar sizə inşallah. Artıq event bitdi. Birazdan deyək ki, 10 dəqiqə sonra mənim imtahanımdır. İndi imtahana gedəcəyik, quizdir. Əslində bunları gətirmişdim ki, yəni imtahandan əvvəl təkrarlamayayım. Amma yəni vaxt qalmayıb demək olar ki, ona görə yəni gedəcəm imtahana görək nə olur. İmtahanlar falanlar bitdi bugünkü. İndi mən yəni əlimi dəyişmişəm sadəcə. Çünki səhərki geyimim formula idi. Sonraki dərslərdə falan daha çox da rahat ola bilməyəcəkdim. İndi mən sizə nəyi göstərmək istəyirəm? Bura librarydir. Librarynin xüsusi otaqları var ki, siz 1 saat yarımlıq, yəni buraları rezerv edə bilərsiniz. Həftə ərzində də 2 gün rezerv haqqınız olacaq. Adarım reservation var ki, oradan rezerv edib burada yəni dərslərinizi və s. oxuya bilərsiniz. İstədiyiniz zaman da librarydən xüsusi kitablar, PDF-lər və s. əldə edə bilərsiniz. Mən sizə buranı da göstərəcəm otağı. Librarydir. Librarydə yəni bəzi otaqlarda kompüter olur, bəzilərində olmur, dəyişir. Burada gördüyünüz kimi yəni librarydir. Burada da kənarda da oturub baxmaq olur. Burada isə belə mənzərədir. Videomuzu formal bir tədbirdən özüm elə başladım ki, sizə də əslində çox suallar gəlirdi ki, Hacıyanın avarsı nədir və s. və axır. Əslində o barədə bu videoda tam da məlumat verməyəcəm, çünki istəyirəm ki, daha da bir maraq yaransın bu barədə. Sizə hələ ki, mən o Hacıyanın avarsın o prosesə gedənə kimi bir kiçik bir detal göstərdim. İndi siz özünüz təxmin edin ki, biz bu eventi niyə eləmişik? Event nə ilə bağlıdır və yaxud da əgər suallarınız varsa, bol-bol suallara açığam. Növbəti videoda ümumiyyətlə bu proyekt hardan başlayır, necə başlayır, bütün xırdalığıyla qeyd edəcəm. Çünki məni Ada Universitetində də çox tələbə izləyir və yeni daxil olanların da çoxsu yazır ki, mən sizin videolarınızı izləyib daxil olmuşam, sizin motivasiyanız sayəsində daxil olmuşam. Ona görə də bilirəm ki, onlara da həqiqətən çox maraqlıdır. Gələcəkdə istəyirlər ki, belə bir proyekt eləsinlər. Mütləq detallı şəkildə qeyd edəcəm. İndi isə mən keçək, sizə göstərim adanın digər əyləncəli tərəflərini, maraqlı eventləri və yaxud da club fairləri. Getdik. Gördüyünüz kimi bu club fairdir. Yəni burada müxtəlif klublar öz stendlərini qurublar. Bu da isə bizim klubdur. Hər bir klub, yəni öz işlərini və s. nümayiş elətdirir. Hər stenddə maraqlı oyunlar olur. Artıq sonlarına doğru gəlirik. Sadəcə mən sizə onu qeyd etmək istəyərdim ki, klublarda iştirakınız çox mühümdür, belə deyim. Çünki siz networking baxımından, təcrübə baxımından çox şey qazanacaqsınız orada. Hələ yenisinizsə, daha da çox sizə köməyinizə yetəcək, belə deyim. Könüllülük proqramlarında da çox iştirak etməyinizi məsləhət görərdim. CV-niz üçün, gələcəyiniz üçün çox yaxşıdır. Mən bu, yəni YouTube kanalında təkcə YouTube vloqları çəkmirəm. Abituriyentlərlə də işləyirəm. Nə oxuyaq, necə oxuyaq, hardan oxuyaq, yüksək bal ümumiyyətlə necə əldə edək, motivasiyanı hardan qazanaq, həmçində tələbələrlə də
Yəni bu üzrə işləyirəm, belə deyim. Əgər vloq maraqlı idisə, kanalıma abunə olmağı, şərh eləməyi unutmayın. Hər birinizin şərhi çox önəmlidir. Instagram səhifəmdə qeyd edirəm, aydan_educoach. İzləmək istəsəniz, orada da maraqlı kontentlər sizi gözləyir. Sağ olun.